toyda hansısa oğlan atası ilə oynayanda, dədəsi başına pul səpəndə mən boynu büküb qıraqdan bağlamışam. Nə var, nə var? Büyükü gündə bu məmur burada oturub rahat-rahat oğluna Range Rover alsın deyə mən bir də VSV-dim olmayayım mən. Bir neçə gün bundan öncə sosial şəbəkələrdə paylaşılan video ictimaiyyət arasında hiddətə səbəb olub. Belə ki, kadrlardan da göründüyü kimi bir neçə hindistanlı gənc hər bir azərbaycanlı üçün müqəddəs sayılan şəhidlər xiyabanında saymaz yana şənlənərək klip çəkdirib. Hindistanlı gənclərin şəhidlərimizə qarşı bu hörmətsizliyi çoxları kimi veteran qadınlarımızın və şəhid ailələrinin də hiddətinə səbəb olub. Bugün müharibə veteranı qadınlarına sosial yardım ictimai birliyinin təşəbbüsü ilə şəhidlər xiyabanında dinc etiraz aksiyası keçirilib. Aksiya iştirakçıları bu hörmətsizliyin dərhal araşdırılmasını və günahkarların cəzalandırılmasını tələb ediblər. Dərəkdən hazırlanmış bir şeydir. Əslində o çəkilişə baxırsınız, bu şəhidlər xiyabanında gülün çiçəyin olduğu zaman çəkilib, yəni bu keçən il çəkilib. Yayda. Hə, çəkildiyinə baxmayaraq bu elə verilib, 20 yanvar hadisələri zamanı buraxılıb bu efirlərə, yayılıb və doğrudan da haqlı olaraq Azərbaycan xalqının etirazına səbəb olub. Bəli. Səbəb də olmalıdır. Bura bizim müqəddəs yerimizdir. Heç kimin haqqı ixtiyarı yoxdur ki, bizim şəhidlər xiyabanımızda şəhidlərimizi ələ salsın və o cür hərəkətlər eləsin. Şəhidlər xiyabanında gələndə biz qol-qola belə girmirik ki, boy şəhidlərimizin ruhu rahat olsun. Bəli. Və mən bir haşiyyə çıxmaq istəyirəm. Bizim bir Sənubər Sarallı var, o dedi ki, mən istəyirəm, çalışıram ki, Hindistanda dəfn olunmuş, Hindistanda ölüb dəfn olunmuş, 70-ci ildə dünyasını dəyişmiş Stefan Şaumiyanın məzarının şəklini çəkdirib gətirəcəm. Bir dənə Hindistanlı tələb ona razılaşmadı. Bilirsiniz niyə razılaşmadı? Dedilər ki, onun məzarı orada qorunur, bəli, ciddi şəkildə qorunur, ona yaxın düşmək mümkün deyil. Deməli, Hindistanlılar dəyəri də bilirlər, nəyi qorumağı da bilir. Bəli. Bizim dəyərimizə də, bizim dəyərlərimizə də bilərəkdən hörmətsizlik, saygısızlıq edirlər. Biz müharibə veteranı olaraq öz müharibə yoldaşlarımızın, şəhid olmuş müharibə yoldaşlarımızın təhqir olunmasına qəti etiraz edirik, heç qəbul eləmirik və mən hesab edirəm ki, canlı yayımda bugün dinlənilir Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandanım, bütün döyüşçülərin komandiri, rəhbəri İlham Əliyevdən xahiş edirəm. Qarabağ şəhidlərini gizlədən bu ağaclar da buradan köçürülsün. Çox təşəkkür edirik. Bu da, bu da bizim şəhidlərimizə bir saygısızlıqdır. Bəli. Əgər yaşıllaşdırma məsələsi isə, əgər doğrudan da şəhidlər xiyabanının gözəlləşdirilməsi üçün bu ağaclar əkilmişsə, bu ağaclar 2-3 bir tək-tək əkilməli idi. Bu cür hasar çəkib Qarabağda şəhid olmuş oğullarımızı hasarın arxasında gizlətməyə heç kimin haqqı ixtiyarı yoxdur. Onlar bizim mənəviyyatımızdır, mənəvi dəyərimizdir. Qarabağ uğrunda şəhid oldular. Onları görmək bir fəxarətdir. Onları görmək bir fəxrdir. Mən könlüm ağrıya-ağrıya baxıram. Və Hindistan səfirliyinə buradan səslənirəm. Bura gələn vətəndaşlarınızı zəhmət olmasa təlimatlandırın. Azərbaycan yəni, bütün dinlərə, bütün insanlara çox böyük sayğı ilə yanaşan, bütün dinlərin, bütün millətlərin bir yerdə çox mehribanlıqla yaşadığı bir ölkədir. Amma bu o demək deyil ki, hər kəs gəlib istədiyini eləyə. Bəli, burada bildiyini eləyəcək. Bu şəhidlər bizim dəyərlərimizdir. Şəhidlər xiyabanı mənim Kəbəm, Kərbəlam müqəddəsimdir. Ziyarətgahımdır. Ant yerimdir, qibləm qibləgahım. Mənim qibləmə qibləgahıma toxunana mən də toxunuram. Doğru. Və mən doğru hesab edirəm ki, bizim haqqımız, hamının haqqından çoxdur. Bizim vəzifəmiz də şəhidlərimizi qorumaq. Doğru. Təşkilat olaraq müharibə veteranı qadınlarına sosial yardım ictimai birliyi öz ekibi ilə, şəhid anaları ilə, şəhid ailələri ilə. Radə xanımın sözünə qüvvət olaraq hələ bir hissəsi də o tərəfdədir. Gəlmədilər, gələr. Yəni bu tərəfə biz keçdik, onlara demədik bu tərəfə keçirik. İstəmədik ki, çox səs küyü. Polis hər hansı mane yaratdı? Yox, yaratmadı, yaratmadı. Gələndə soruşdu ki, nə məsələdir? Şəxsən mənim özümlə də soruşdu. Sadəcə o, mən də onlara bir cavab olaraq dedim ki, mən prezidentimin yanındayam, prezidentimin bayrağına, devletimizin bayrağına, devletimizin gerbisinə, devletimizin şəhidinə kimsə toxunarsa, biz veteran qadınları olaraq
biz prezidentimizin yanındayıq və hər kəsə cavab verməyə prezidentlə bərabər biz hazırıq. Çünki Mehriban xanım hər zaman şəhid ailələrinin, imkansız ailələrin və veteranların yanında olub. Biz inanırıq ki və bu gün də Mehriban xanım bizim səsimizə səs verəcək, bizim şəhidlərimizə kimsə toxunarsa və bizdən cavabını belə alacaq. Sən öz yerinin yurdunu qoruyub saxlayıb, mənim şəhidimin üstündə gəlib necə oynaya bilərsən, ey hindistanlılar, unutmayın, bu Azərbaycandır, Azərbaycanın devləti var, Azərbaycanın prezidenti var, Azərbaycanın birinci xanımı, Mehriban xanımın yanında şəhid ailələri və veteranları var. Bu günləri biz səsimizi çıxardırıq ona görə ki, bir daha gələnlər şəhidlər xiyabanına, 20 yanvar şəhidinə, Qarabağ şəhidinə hörmətlə yanaşsınlar və o şəhidlərin həqiqətən də saygı göstərsinlər və onları kimsə də bura ziyarətə gətirirsə, gətirəndə də öz də onu o hissədə eləyiblər ki, o hissə dövlət protokolunda, dövlət protokolunda birbaşa ziyarət olunan yer. Bəli. Yəni bu dövlətə də hörmətsizlikdir, dövlətin protokoluna da hörmətsizlikdir. Azərbaycan Respublikasının prezidenti bir həftədən sonra gəlib 20 yanvar şəhidlərini ziyarət edəcək. Həmin yerdən keçəcək. Bəli. O baxan digər ölkələrdə deyəcək ki, dünən hindistanlılar burada məsəkə çıxardırdılar. Bəli, bəli. Bu gün də Azərbaycan Respublikasının prezidenti oradan keçəcək. Radə xanım, çox təşəkkür edirəm. Bir şəhid ailəsi kimi bu məni çox incitdi, çox narahat elədi. Niyə görə məni narahat elədi? Ona görə ki, mənim oğlum o videoya baxır. Məni ilə bərabər bizim 13 mindən artıq bilirsiniz ki, şəhidimiz var. Onların balaları baxır buna. Onlar yetim böyüyüb, vətən yolunda ataları şəhid olub. Bu günü görəndə onlar özlərinə sıxışdıra bilmirlər ki, mən buna necə bir yana qala bilirəm. Təhqir olunurlar. Biz şəhid ailələri təhqir olunuruq. Niyə hindistanlı yox, digər ölkələrdən? Mənim şəhidimin qabağına gəlib səcdə eləməməlidir. Çünki doğru. Biz başqa ölkələrə gedəndə bizi daşıyıb aparırlar ki, gedin filan yerdə bizim abidəmiz, bizim şəhidimiz, bizim tariximizə gözəl bir iz buraxan insanlar var, gedin orada səcdə eləyin. Niyə bizim ölkədə? Yəni, mən elə fikirləşirəm ki, bu icazəsiz bura heç kim gələ bilməzdir. Bəli, bəli. Mən belə düşünürəm. Məsələ xanım, mən də sizə onu deyəcəyim. 5-ci ildə, 18-ci və 20 yanvar hadisələrində şəhid olan hər birinə saygı göstərməkdən ötəri bizim turizm şirkətləri diqqət yetirməlidir və o gətirdiyi turistləri bura və onlara təlimatlandırmalıdır və adına deyilməlidir. Bu 20 yanvar şəhididir, bu Qarabağ şəhidi və o abidəmiz ki, bizim türk abidəmizdir ki, 18-ci ilə 5-ci ildə şəhid olan qardaş və bacılarımızın məzar yeridir. Bu məzar yerinə kimsə toxuna bilməz. Dövlətin bir şey dövlət deyəcəm, yeridir. Son olaraq bir şey deyəcəm. Bilirsiniz ki, 1918 və 1992-ci, 90-cı illərin şəhidləri burada uyuyur. Bəli. Bu məkanda uyuyur. Onların ruhu bu məkandadır. Bu bizim keçmişimizə, bu günümüzə və gələcəyimizə saygısızlıq və söyüşdür. Mən bunu belə qəbul edirəm. Aidiyyatı orqanlar sadəcə olaraq, aidiyyatı orqanlar əlbəttə ki, buna nəzarət eləsinlər və bu bayağı şəkildə bizim şəhidlərimizi tənbih və təhqir eləyən bu çirkli pinti hindistanlıların öhdəsindən gəlsinlər. Yoxsa bu bizim bir şəhidlər hamınındır. Yəni dövlətindir, dövlətçiliyindir, ümumiyyətlə fərdidir, xalqındır. Ona görə mən üzümü tuturam aidiyyət orqanlara və bu belə haqsızlıqların, şəhidlərimizə qarşı haqsızlıqların qarşısını almağı onlardan bir vətəndaş kimi tələb eləyirəm. Qarşıdan seçki gəlir, bu seçki ərəfəsi üzr istəyirəm İradə xanım. Buyurun xanım. Bir şəhid ailəsi olaraq mən bu gün üzümü Mədəniyyət Nazirliyinə tutub doğru. Deyirəm. Adi bir şəhid ailəsi bir ev tikirsə, bir daşı bir daşın üstünə qoyanda bunun icrası, polisi hamısı tökülür ora. Nətər olur bu qədər böyük şəhidlər xiyabanında şəhidlər təhqir olunur. Ancaq Mədəniyyət Nazirə hara baxır? Bizim dövlətimiz oturub kreslo üstündə dava eləyən deputatlar düz qulaqlarının dibindədir. Hara baxır bunlar? Yəni bunlar bu qədər. Biz şəhid ailəsi olaraq gördük, onlar görmədi, kör oldular, lal oldular. Axı, mənim balamın bədbəxtçiliyim, mənim bədbəxtçiliyimin səbəbinə onlar oturub kreslo davası edirlər.
bu devlet hara baxır? Biz bizə yox, bütün devlətə təhqirdir. Bütün devlətə təhqirdir. Bir şəhid ailəsi olaraq öz ehtirazımızı bildirir və axıra qədər bunun gedəcək ki, görək bunun nəticəsi, bunu hardan belə icazə öz başınalıq? Öz başınalıqdır bu. Mən bir dənə orta məqsəd gəldi ki, şəhidlər bizim milli mədəni dəyərlərimizdir. Bizim dəyərimizdir. Ondan ötəsi, ondan üstünü yoxdur. Mən bir hərbi jurnalist kimi bu günə qədər, bu müharibənin içindən bu günə qədər biz həmişə çalışmışıq ki, maarifləndirmə eləyək ki, gənc nəsil bilsin ki, torpaq uğrunda vuruşanlar var və bugün biz məğlub bir ölkəyik. Bizim torpağımız İrəvandan bu tərəfə hamısı erməni quldurları tərəfindən işğal olunub və biz hissə isə onu qaytarmalıyıq, çıxarmalıyıq. Bunu da gənc nəsilin əli ilə eləməliyik. Bütün bu şəhidlərə qarşı hörmətsizlik mənə elə gəlir ki, düşünülmüş formada gənc nəsli bu fikirdən yayındırmaq və məğlubiyyətimizdən barışmaq deməkdir. Məğlubiyyətlə barışdı yoxdur, sülh söhbəti yoxdur. Ona görə də mən buradakı fikirlərə, şeyləm, bu çəpər çəkilmiş, sökülməlidir bu məzarı, şəhid məzarlarının qarşısındakı yaşıl hasar sökülməlidir və şəhidlər xiyabanda burada polislər qoruyur. Necə ola bilir ki, o polislər bu cür nə biabırçılığa, bu cür nə təhqirə icazə verirlər, amma burada 5 nəfərin bura yığılmasına icazə vermirlər. Ona görə də buna ölçü götürülməlidir. Hindistan səfirliyi də, Mədəniyyət Nazirliyi də, Bakı Şəhər İcra Hakimiyyəti də, ümumiyyətlə xalqın tələbi kimi dövlət buna bir açıqlama verməlidir. Bu bir hansısa bir qara qüvvədir. Həm Azərbaycanda təxribatla məşğul edir, həm də bizim şəhidlərimizi unutturmaq istəyir. Bu göz önündədir. Baxın, xanım qeyd elədi, bu çəpərləri vurublar, Qarabağ şəhidləri görün. İndi də hindistanları buraxıblar, bizim şəhidlərin üstündə rəqs edir. Bu bizim mənəviyyatımıza olan bir zərbədir. Mən də bir şəhid qardaşı kimi öz etirazımı bildirirəm. Mən hörmətli prezidentimiz İlham Əliyev cənablarına tələb edirəm, bu araşdırma aparılsın, xalqa bu haqda məlumat verilsin. Hörmətli Mehriban xanımla müraciət edirəm, çox xahiş edirəm. Biz şəhid ailəsi olaraq tələb edirik ki, bu yaramaz hindistanlar gəlib bizim qəbirlərin, bu şəhidin qəbirin üstündə atlanıb düşmək nə deməkdir? Deməli, bu bizi məğlubiyyətlə barışdırmaq istəyir. Ona görə də mən təşəkkür edirəm, bütün şəhid ailələrə təşəkkür edirəm. Öz etiraz səslərini qaldırıblar. Təsəvvür edirsiniz, bizim şəhid ailələri var, yorğan döşəkdən xəstə-xəstə durub gəlib bura. Axşam xəstələnib, ürəyi gedən var. Əməliyyatdan çıxan gəlib, deməli, öz hüququnu müdafiə edir. Olmaz belə. İstənilən bax, dövlət məmuru, istənilən vətənda, istənilən şəhid ailələri yazsın internetdəki şəhid ailələrin şəhidlər xiyabanına buraxmadılar. Görün necə çıxacaqlar. Keçən il bu vaxtı, bax, bir böyük komanda ilə şəhid ailələrini şəhidlər xiyabanına buraxmadılar. Bilir bu, 100 metr burada aşağıda. Hamı yazsın, baxsın, görsün necə qabağa gəlmişdir. Həmin polislər hardaydı bu, necə nəzarətdir. Deməli, şəhid ailələri şəhidlər xiyabanına gəlməyə problem yaranır. Amma hansısa bir vətəndaş gəlib burada nəyisə edir. Bu olmazaq bir. Onlar görəsən, harada idilər o hindistanlılar gələn? Bu həqiqətən bir hörmətsizlik. Bax, nəzarət hanı? Bir polis orada olursa, bir polis burada, belə bir hörmətsizlik olmaz. Bu bizim ziyarətgahımızdır, bu bizim hörmətlə, istəyən xarici vətəndaş istəyən Azərbaycan vətəndaşı. Hamı hörmət eləməlidir, hamı. Hər kəs, bütün istəyən... Azərbaycan torpağına əyaq basan... İstənilən adam, istənilən vətəndaş, xarici vətəndaş, Azərbaycan vətəndaş. Burada artıq əski heç nə eləməməlidir. Çünki bura bizim ziyarətgahımızdır, bura bizim gülür mənbəyimizdir. Burada gəlib ancaq yad saxlamaq olar, burada ancaq gəlib yad eləmək olar. Başqa heç bir klip deyil, nə biləm, rəqqatsa deyil, oynamaya bilməz. Bir göstəriş var burada. Bu, elə belə bir şey ola bilməz, ilk dövlətdən xəbərsiz gəlib şəhidlər xiyabanda klip çəkirlər. Okeanın o tərəfindən, Hindistandan kimsə durur, gəlir və o düşünür ki, Azərbaycanda şəhidlər xiyabanı var. Mən gedib Azərbaycanda şəhidlər xiyabanında məsəkə çıxardacam, Azərbaycanın şəhidlərini təhqir eləyəcəm. Heç ona göstəsən ki, Azərbaycan haradadır, bilməzdi. Demək ki, o ekibi, qrupu hazırlayıb bura göndərən var. Və bu turizm şirkətlərinin işi də araşdırılmalıdır. Turizm şirkətləri hardan tapırlar belə-belə şeyləri? And ol Allah, axşamdan bəri şəhid ailələr var. Nə tər əsəblə, stresinə,
partlayırlar, onların səsləri mən sizə göstərsəm, bəlkə hamısı üçün, bax, Neftçanadan gəlib, bax, nə vəziyyətdə. Bu adam axşam ürəyə partlayırdı, oradan bura durub gəlib. Bax, bu qədər də hörmətsizlik olmazsa, bunun nə nəzər... Onların sənədlərini yoxlamaq lazımdır. Valla, başqa adımdan gəlib, hamısı da ermənidir. Çünki erməni ancaq o cür hərəkət eləyə bilərdi. 26 ildir, 30 ildir şəhid verən analar hələ oğlunu toyda əl qaldırıb oynamayıb. Şəhidlər xiyabanda gəlib. Mən də valla bir şəhid oğlu kimi, mənim də atam 94 qədər qabağına verir, tökərlər dənizə. Axşam görmüşəm, axşam da o mən necə görmüşəm. Birinci mənə bir nəfər vardı, o atdı. Ondan sonra Türkiyədə mənim bir dostum var. O atdı ki, bəs Nurlan dedi, sizdə belə bir şey olub. Bu nədir deyir, yəni biz deyir, Bakıya internetdən baxırıq. Amma mənim bu sıfatım utandı, mən o insana deyəm ki, burada şəhidlər yatır. Amma mən Türkiyədə şəhidlər xiyabanını görəndə, yəni insan nə bilmir, o qədər gözəldir ki, o qədər şəhidə orada hörmət qoyulur ki, nə bilim, adi məsələn üçün Tirlevusunda şəhidlər xiyabanı var da, böyründən keçəndə hamı istərsəmə gözüm belə zildir ki, amma bizinkilər bugünkü gündə gətirib, çünki o bilsən niyə, mənim kimi içi yanmır onu. Bu analar kimi, bacılar kimi içi yanmır, çünki o mənim kimi dədə dərdi çəkməyib. O yoxsulluqla böyüməyib, çünki o toyda hansısa oğlan atası ilə oynayanda, dədəsi başına pul səpəndə, mən boynu büküb qıraqdan baxmışam. Nə var, nə var, bugünkü gündə bu məmur burada oturub rahat-rahat oğluna Range Rover alsın deyə, mən bir dəvə sevədim olmayayım mən. Baxın da, hara baxırsın. Nə qədər biz bu ana, bu bacı, bu şəhid ailəsi, bu devlətlə nə qədər mübarizə apardıq? Hansına göz yumaq biz? Hansı birinə göz yumaq? Şəhid ailələrin biz çıxdıq bura, gəldiniz, bizi top tüyəngə tutduz, bastınız, maşına apardıq. Yağışın qabağında bu əməkdaşlar məni oradan yenə də deyirəm. Elə bir ki, futbolda zamen dəyişirdi. Bir nəfəri oradan götürürdülər, buradan fırladırdılar. Mən gedirdim ora, buna deyirdim, oruc, sən ged, növbə səndir. Nətər olur, qardaş, sən bugünkü deyə, maşallah, nə qədəsiz. Qrajdanskıda belə fərqi yoxdur. Oradan hoppana-hoppana bu binə atçılı kompleksi deyir ki, burada at çapasan. Bu, nə bilim, Olimpiya stadionu deyil, bu Eurovision deyil, bu Formula 1 deyil. Bura nədir? Bu nə olan şeydir? Mən yenə də deyirəm, o məmur ki, ona bugünkü gündə baxır, reaksiya vermirsə, o mən çəkdiyimi çəkməyib. Bunlar indi dildə deyirlər ki, sizin şəhid bizim şəhid, amma ixi, sənin için yanmır mənim kimi. Bu ana kimi, bu bacı kimi. Yanmır. Sənin için bugünkü gündə yansa, sən o məsələ kökdən həll olunmalıdır. Yox, mən araşdırıram. Nətərə, mən bir dəqiqə durum, bir dəqiqə çıxım o zavara, and ola Allaha, məni vara, 20 nəfər bu boyda afarasaq. Bax, bu boyda püçəcək məni, bu boyda afarasaq. Niyə görməmişsiniz? Bir sual verəndə ki, bu niyə belə deyir, bir ay bundan qabaq olur, yayda olur. Bəs yaxşı, yayda olur, demək bilirsən, yayda olur. Məsələ odur. Tədbir tökülmək deməli. Deməli, tədbir olmuyor. Yox, partoplaşda yayda niyə gəlirlər onlar? Yayda, yox, özün bir yayda olur. Yox, hep partoplaşdadılar, onlar nətər yayda olar? Bir yayda olur. Üç gün bundan qabaq, bir neçə adam deyirdim, öz şəhidlərimiz var, öz şəhidlərimiz. Yox, heç oxuda partoplaşdadı, papaqladı. Həqiqətən, həqiqətən. Bütün vətəndaş, Azərbaycan vətəndaşı şəhidə hörmət eləməlidir. Yalanla yox, ikiyüzlülük yox. Hamının, bax, bütün şəhidlərinin, hamının, bax, yaşayan bu adamların hamısının boynunda haqqı var. O şəhidlərin hamısının. Yalandan ikiyüzlülük bizim öz şəhidlərimiz var deməklə deyil. Həqiqətən əməl eləmək lazımdır. Etiraz eləmək lazımdır ki, şəhidə hörmət olmalıdır. Şəhidlər xəyatlar hörmət olmalıdır. Ailələr yox ki, biz var. Hörmət olmalıdır. Çünki onlar atalarını, oğullarını itirib, bu torpağın üstündə əyaq basan, Azərbaycanda nəfəs alan insanların o şəhidlərə borcu var. Nə də ki, şəhid şəhid olanda orada ayrı seçki dəftər yazıb qoymayıb ki, mən birinci gündə Neftçaladan gedirəm, mən Neftçalan yuxarı qərəmanı kəndim qoruyacaq və yaxud filan kəd. Hamı çəkişib bir nəfər, bir qardaş, bir oğul, bir ata kimi hamı orada çəkişi eyni yerə vurur. Amma birinci gündə biz nə inirik? Biz burada üç nəfər gül alırıq, oradan gedirik. Amma içi yanan mənim kimi, yenə deyirəm, mən atam Neftçalada şəhiddir, məzarı da oradadır, mən Neftçaladan gəlmişəm. Çünki yenə deyirəm, burada yatan mən atamdır, əmindir, dostumdur, qardaşımdır. Mən kimi şəhid oğlunun atasıdır, çünki mən içim yanır, mən o qardaşımı görəndə mən bilirəm o nə hiss keçirdi və yaxud onun ailəsi nələr hiss keçirdi. Amma burada bugünkü günü üçdə gül alıb, oradan getməyəyin və yaxud şəhidi bölməyəyin. Bunlar bir qardaş kimi çəkişi eyni yerə vurur. Zabor təmizlənməlidir. Bu zabor təmizlənməlidir. Mütləq, mütləq bu zabor təmizlənməlidir. Əgər o məşəl orada yanırsa, o deməkdir ki, bu şəhidlər ölməyib. Ölməyibsə, niyə gizlədirsiniz? O gələn gedən görsün də ki, orada kimlər...
Onlar bilirsiniz. O niyəsə, Nəsibə xanım, mən bircə şey deyim. Mən bu yay burada dəfələrlə olmuşam. Və o olan zaman orada avtobuslar dayanmışdı. Avtobuslara yaxınlaşmışam. Soruşmuşam, oğlum, sən bunları gətirmişsən ziyarət etməyə. Sən onlar haqqında bir məlumatın varmı? Deyib ki, yox. Demişəm, niyə məlumatlandırmalı? Və bizim Turizm Nazirliyi nədən ötəri orada olan insanları məlumatlandırmır ki, gələn turistlərə bax, bu 20 yanvar şəhididir. Bu Qarabağda şəhid olan balalarımızı 20 yanvar şəhidi günahsız o 336-cı alayın qurbanlarıdır. Bunlar da torpaq üçün şəhid olanlardır və orada olan abidə bizim 18-ci ilin abidəsidir. Bunu nədən məlumatlandırmırlar? Dəfələrlə olub və axşam bir nəfər, bir xanım mənə zəng elədi ki, deməli bu yayda, deməli orada İrandan gələn avtobus olub, İrandan gələn avtobus. Dəyənib orada avtobus, avtobusun içində musiqi olub. Həmən xanım yaxınlaşıb ki, bir musiqinin səsini kəsin, siz gör hara gəlmişsiniz, Şəhidlər xiyabanına. Oradan iki dən Azərbaycanlı, İrandan gələn Azərbaycanlı qız bilməmişsiniz və bilməmişsinizsə bunu gətirənlər niyə düşünmür ki, bu Azərbaycanın toxunmaz, müqəddəs yerinə gətirilən hər bir kəs... Ruxara xanım, mən Hindistanlını qınamıram. Bəli. Mən İrandan gələni qınamıram. Mən digər ölkədən gələni qınamıram. Qardaş, sistemli şəkildə bizim şəhidlərimizin təbliğ olunması, tanınması, Azərbaycanın problemləri əhaliyə, insanlara, dünya əhalisinə çatdırılmalıdır. Bəli. Turizm şirkətləri işin o sistemdə qurmalıdır ki, Azərbaycana düşən hər bir turist, bəli, Azərbaycanın milli dəyəri, bəli, Azərbaycanın mənəviyyatı, adət ənənəsini bilməli, qorumalı. Sadiq də olmalıdır. Sadiq olmalıdır. Vəssalam. Məncə biz bu söhbəti burada da bağlayırıq. Bəli. Və yenidən hamının adından Azərbaycan Respublikasının prezidentinə, Azərbaycan Respublikasının birinci xanımına müraciət eləyirəm vitse prezidentimizə. Deyirəm ki, biz sizdən gözləyirik kömək. Bəli. Heç kimdən kömək gözləmirik və sizin arxanızdayıq. Bu qədər. Bəli. Hər biriniz eşidin, tərcümə elə olar. Bura 20 yanvar şəhididir, Qarabağ şəhidlərdir. 20 yanvar şəhidlərimiz bizim. Bizim üçün o qədərsin. 336-cı alayın qurbanlarıdır və bu şəhidlər xiyabanı, bu şəhidlər xiyabanı müqəddəsdir. Məni dinlə, onlara tərcümə elə. Müqəddəsdir, toxunmazdır, gözlətindir və bu şəhidlərin vaxtıdır, o adı isə o abidədə bizim 18-ci ilə 5-ci ilə günahsız qurbanların, şəhid olan qurbanların abidəsidir. Onlara bu tərcüməni düzgün çatdırın, çox xahiş eləyirəm. Gəlin.